Salam dostlar, xoş gördük hər birinizi. Bugün sizinlə birlikdə Financial Reporting, PPP Study Text, Tangible Non-Current Assets dərsinin bəzi testlərinin izahını həyata keçirdəcəyik. 2 ballıq qısa testlərinin izahını. Yəni, vaxt itirmədən başlayaq. 24 nömrəli testin izahını. Buradan qeyd eləmişəm. Nə deyir bizə? Oxuyaq birlikdə başa düşməyə çalışaq. Foster Company has built a new factory, incurring the following costs. Foster şirkəti yeni bir factory, zavod tikibdir və aşağıdakı kostları vardır, xərcləri çəkibdir yəni. Factory-nin üstündə yerləşdiyi land, torpaq, materiallar, labor, işçilərə verilən pul, yəni tikinti prosesi zamanı, architect's fee, yəni memarın ödənilən pulu, surveyor's fee, xəritəçinin pulu, site overheads. Nədir bu site overheads? İndi irəliyə dəqiqələrdə izah edəcəm. Apportionate administrative overheads. Bunu da izah edəcəm. Testing fire alarms. Bu testing xərcidir. Adından da göründüyü kimi. Ondan sonra business rates for the first year. Bunu da detallı şəkildə izah edəcəm. Bunlardan nələr kapitallaşdırılır, nələr kapitallaşdırılmır? Land birbaş kapitallaşdırılır. Material xərcləri hansı ki tikinti ilə əlaqədardır, kapitallaşdırılır. İşçilərə verilən maaş tikinti ilə bağlı kapitallaşdırılır. Direct xərcdir. Arxitektin və surveyorun fiiləri, bunlar professional fiilədir. Və professional fiilər kapitallaşdırılır istənilən layihədə. Və site overheadlər var. Nədir əməllim bu site overheadlər? İndi site overheadlər haqqında detallı baxaq. Buradan açıram, bu formada qeyd edirəm. Site overheadlər haqqında məlumat yığmaq istəsəz, baxın, buradan detallı şəkildə oxuya bilərsiniz. Bu belə. Burada məlumat çoxdur, bilirəm. Biz bunu amma qısalda bilərik. Baxaq, görək belə alınırmı? Belə eləyəndə bəli. Hamısını yerləşdirək burada. Hamısını yerləşdirək. Hamısını yerləşdirmək üçün biraz çox yerə ehtiyacımız olacaq. Okey. Bu formada oxuya bilərik ən azından. Adından da göründüyü kimi, site overheadlər, baxın, capitalization baxımından kapitallaşdırılan xərclərdir birbaş. Yəni, əgər construction-dan söhbət gedirsə, bu prosesdən söhbət gedirsə, kapitallaşdırılan xərclərdir. Bunlar dolayısıyla xərclərdir. Construction layihəsini idarə etməklə bağlı olan xərclərdir. Və bu tipli xərclər kapitallaşdırılır. Və burada nümunələri vardır. Bu nümunələri oxuya bilərsiniz aşağıdan. Yəni, əgər istəsəniz. Və mən verəcəyim məlumat bu qədərdir. Qalan da artıq sizlikdir. Dərsin vaxtını ala bilmərəm. İstəsəz, oxuyub detallı şəkildə məlumat yığa bilərsiniz. Ümid edirəm ki, fikrimizi eləyə bildim. Ondan sonra, apportionate administrative overheads. Şəhələr, administrative overheadlər ümumiyyətlə kapitallaşdırılmır. Yəni, bu bir mənalı belə qaydadır. Apportionate administrative overheadlər nədir, Ayməlli? Belə deyil, bölüşdürülən administrative xərclər. İndi mən neyim administrative xərclər? Hara bölüşdürülür, kimə bölüşdürülür? Lab deyək ki, factory hissəsinə bölüşdürülür, tamam. Amma factory-nin administratorunun əmək haqqısı desəkdi, mən götürüb onu kosta allocate eləyərdim. Ancaq mənə elə bir şey demədiyinə görə, mən administrativ xərc kimi qəbul edirəm bunu və kosta allocate eləmirəm. Və apportionate administrativ kostlarla bağlı da burada detallı məlumatımız var. Bunu da buradan açım. Apportionate, deməli, buradan qeyd etmişəm. Administrative overheads are also incurred for the manufacturing. Bölüşdürülmüş administrativ xərclər deyir, konkret olaraq demir ki, xərc tikinti ilə bağlıdır və s. Yəni, bunu da qeyd edəyim buradan. Ondan sonra testing xərcləri kapitallaşdırılır. Fire alarms olur, nə olur olsun. Yəni, testing xərcləri kapitallaşdırılmalıdır. Normalda, layihə ilə bağlıdırsa, tikinti ilə inşaatla. Business rates for the first year. Nədir, əmələn bu business rates? Vergi məsələsidir. Yəni, bu business rates-də, yəni biznesin fəaliyyət göstərməsi ilə bağlı olan vergi məsələləri olduğuna görə, yəni sən fəaliyyətə başlayandan sonra bu tipli vergiləri ödəyəcəksən və bu tipli vergi xərcləri də kapitallaşdırılmır. Bunun haqqında detallı məlumat da qeyd etmişəm.
Yani business rates dediği de vericiler başa düşülür. Biz burada verici kesmeliyiz. Yani ama ne olduğunu da az çok bilmeliyiz. Ona göre de detallı məlumat istəsəz, burada da detallı məlumat koymuş olmuş olur. Ümid edirəm ki, bu testi izah edə bildim. Hansılar kapitallaşdırılır, hansılar kapitallaşdırılmır, hansılar nədir, nəyə görə kapitallaşdırılır və ya kapitallaşdırılmır. Səbəbləri də qeyd etdim. Ümid edirəm ki, köməklik göstərə bildim bu testin həlli ilə bağlı. İndi isə keçək bir sonraki testin izahına. Carriage Waste Company deyilən bir şirkət var. Və onun bank loanları var. Outstanding during the whole of 2018, which formed the company's general borrowings. İki dənə borcumuz var. Şəhər, iki dənə borcumuz olanda biz mütləq şəkildə, yadda saxlayın ki, mütləq şəkildə biz capitalization rate hesablamalıyıq. Və capitalization rate hesablayandan sonra, yəni, eğer capitalization rate hesaplanırsa, o zaman borrowing cost'un hesaplanması, capitalization rate'in hesaplanmadığı borrowing cost'ların hesaplanmasından biraz farklıdır. Burada her iki hala nümunə var. Bu capitalization rate'in hesaplandığı nümunədir. Bir dənə də biz misal həll eləyəcəyik capitalization rate'in hesaplanmadığı nümunə ilə bağlı və onu da göstərəcəm sizə. Davam eləyək olar. Capitalization rate olmayanda hesaplama çox sadə olur, amma capitalization rate olanda hesaplama biraz mürəkkəbləşir. Baxın, bizim 2 dənə uzun müddətli borcumuz var. Biri 15 milyondur, o birisi 24 milyondur. 15 milyon 9%-dən, 24 milyon isə 11%-dəndir. Biz bu iki məbləğ üçün orta bir faiz hesablayırıq. Orta bir faiz hesablayıb çıxardırıq ortalığa və bunun hesablanması üçün də, baxın, burada belə bir şey eləyəcəyik. Götürəcəyik. 15 milyonu və 24 milyonu qeyd edirik. Ondan sonra isə bu ikisini cəmləyirik və bu bizə verir 39. Capitalization rate-i hesablayanda uşaqlar, götürəcəksiniz, baxın, 15-i böləcəksiniz 39-a, vuracaqsınız 9%-ə. Yəni, baxın, bu 15-i bu 39-a bölüb vurursan bu 9%-ə. Ondan sonra misal üstünə gələcəksən, 11-i vuracaqsan 24-də, böləcəksən yenə 39-a. Bu formada siz orta bir faiz çıxardacaqsınız. Bu hesablama qaydası da belədir. Hesabladıq 10.23 aldıq. Ondan sonra misal mənə deyir ki, baxın, layihəyə 6 milyon bir pul ayırmışıq. 1 apreldən etibarən 31 dekabra qədər. 1 apreldən 31 dekabra bizim 9 ayımız getdi səhv eləmirəmsə. Bəli, 9 ay. Sonra isə layihəyə 2 milyon da pul ayırmışıq. Bunu isə 1 avqustdan etibarən ayırmışıq. Avqust, sentyabr, oktyabr, noyabr, dekabr. Bu isə bizə verir 5 ay. Nə edirsiniz? 6 milyon ayrılan vəsaiti vurursunuz 10.23%-ə. Sonra vurursunuz 9 aya, bölürsünüz 12 aya. İndi bunu bir dənə düzəldim burada. Ondan sonra isə 2 milyonu isə yenə vurursunuz 10.23%-ə, yəni capitalization rate-ə. Vurursunuz 5 aya, bölürsünüz 12 aya bu formada. Və sonra isə bu işini topluyursunuz, alırsınız borrowing costs-u. Borrowing costs based on capitalization rate. Capitalization rate-ə əsasən belə hesablanır borrowing cost-lar. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. Amma belə bir hesablama tələb edilmədiyi halda, baxın, bu hissəni deyirəm, bu hissədəki hesablama tələb edilmədiyi halda, capitalization rate-in hesablanması tələb edilmədiyi halda, borrowing cost-un hesablanması biraz fərqli olacaq. Yəni, onunla bunu bir-birindən ayırmağı bacarın uşaqlar. İndi davam edirəm. Burada cavabda 549 verirsə. Niyə görə? Çünki cavabda belə bu 10.23%-i götürüb 10.3% alıb. Bilmirəm niyə, amma bu 10.23% olmalıdır yəni. Mən hesablayıb 10.23% alıram normal qaydada, amma olur 10.3% alır. Ancaq yenə də bizim aldığımız cavaba ən yaxın cavab A bəndidir. Biz burada 0.54-56 milyon almışıq, yəni 545.600 deməkdir bu və buna ən yaxın cavab A bəndidir yenə də. 549.000, 5.000 fərq verir. Amma yenə də deyirəm ki, hesablama, mənim hesablamam daha dəqiqdir. Hesab edirəm ki, mənim hesablamam daha dəqiqdir və siz də bundan razılaşarsınız. Misalı bitirdikdən sonra. İndi isə davam edirəm.
26 nömrəli misala baxın. Baxın, 26 nömrəli misal da elə dediyim borrowing cost'un hesablanmasına dair ikinci bir nümunədir. Hansı ki, capitalization rate'in hesablanması bizdən tələb edilmir. Sadəcə bizə deyir ki, 2,4 milyon vəsait var əlimizdə, borcumuz var. Biz bu 2,4 milyon vəsaiti götürmüşük ondan ötürü ki, bir layihəni kapitallaşdıraq və layihə başlayır 1 martdan etibarən 2019-cu ilə qədər və davam edir 31 dekabr 2019-a qədər bu il üçün. Və 1 milyonu da, bax bu 2,4 milyon vəsait götürmüş ya, bunun 1 milyonunu da lazım olmadığına görə, hələ ki lazım olmadığına görə, 1 iyula qədər bizə lazım olmadığına görə götürüb investisiya eləmişik. Was able to invest it until needed. Ehtiyac olana qədər investisiya edilə bildi bu məbləğ. Burada bunu demək istəyir bizə. Demək ki, investisiya eləmişik bunu. Və investisiya eləmişiksə, o zaman company belə deyək, borrowing cost necə hesablamalıdır? 2,4 milyonun normalda əgər investisiya söhbəti olmasaydı, götürəcəkdiniz sadəcə olaraq 2,4 milyonu vuracaqdınız 8%-ə, çünki 2,4 milyonu 8%-lə götürmüşsünüz. Ondan sonra 8%-ə vurandan sonra vuracaqdınız layihə 1 martdan başladığına görə ona böləcəkdiniz 12-yə. Ona vurub böləcəkdiniz 12-yə və borrowing cost sizə bunu verəcəkdir. Ancaq belə olmadığına görə, yəni bunun 1 milyonunu müəyyən bir müddət başqa bir şirkətə investisiya edildiyinə görə, burada hesablamada biraz fərqlilik yaranır. Bu 2,4 milyonun hesablanması yerində qalır, şuralır. Baxın, 2,4 milyonu vururam 8%-ə, vururam 10-a, bölürəm 12-yə. Çünki 10 ay ərzində layihə artıq period ərzində 10 ay davam edib. Bu 2,4 milyonun 8%-ni borrowing cost olaraq hesablayıram. Ancaq bunun 1 milyonluq hissəsi martın 1-dən iyunun 1-ə qədər, iyunun sonuna qədər, iyulun 1-ə qədər başqa bir şirkətə investisiya edibdir. Bu 2,4 milyonun 1 milyonu. Və bu 2,4 milyonun 1 milyonuna investisiya eləyəndə həmin investisiyadan gəlir əldə eləmişik. 6% ilə və 6% ilə əldə etdiyimiz gəlir bizə veribdir. Baxın, 1 milyon vurulsun 6%, vur 4/12. Yəni 4 aylıq hissəsi bizə veribdir 20 milyon. 20 min. Və 20 min biz bundan gəlir əldə etmişik. İndi uşaqlar, məsələ bundan ibarətdir ki, əgər biz borrowing kostumuz normalda bizə 160 min verəsiydisə, investisiya olan halda investisiyadan gələn gəlirdə siz çıxmalısınız. Niyə görə? Çünki bu debitdir mənfəət zərər hesabatında. Bu isə kreditdir. Bu mənfəət zərər üzr istəyirəm balans hesabatında. Bu debitdir nəticə itibarilə. Bu isə kreditdir. Nəticə itibarilə borrowing cost-ı hesablayanda bu debitdən götürüb bu krediti çıxmalısınız balans hesabatında və nəticə sizə verməlidir 20 min. Ümid edirəm ki, fikrimizi eləyə bildim uşaqlar. Bu belə 140 min, özür istəyirəm, 140 min verməlidir bizə və gəlin cavabına baxaq 26-nın. 26-cı cavabda gördüyünüz kimi A bəndi verir bizə. İndi isə davam edəyə, keçək bir sonraki testimizin izahını. 27 nömrəli test. Which of the following would be recognized as an investment property under International Accounting Standard for the investment property in the consolidated financial statements of Build Company? Verilənlərdən hansı investment property olaraq tanınmalıdır? Okay. Birinciyə baxaq. A property intended for sale. A deyənim burada. Əgər bir property-ni sən satmaq məqsədi ilə saxlayırsansa, o zaman bu sənin inventory-ndir. B bəndi. A property being constructed for a customer. Okay. Bir property-ni müştəri üçün sən tikirsənsə, o zaman bu da sənin inventory-n gedir yəni. Çünki sən bunu satmaq məqsədi ilə inşa edirsən. Niyyət nədir bununla bağlı? Satmaq. C bəndi. A property held by build company as a right of use. Asset and leased out under a 6-month lease. Gözəl. Cavab C bəndidir.
Eğer investment property'nə bağlı biz tərif qoyanda deyirik ki, biz onu ya saxlayırıq, boş saxlayırıq, istifadə eləmirik, ya da kiməsə icarəyə veririk. Yəni maksimum icarəyə vermiş isə, o zaman bunu investment property kimi düşünmək olar. D bəndinə baxaq. A property owned by built company and leased out to a subsidiary. Uşaqlar, yadda saxlayın. Bizim ana şirkət olaraq bala şirkətə icarəyə verdiyimiz hansısa bir investment property konsolidə edilmiş maliyyə hesabatında qrup üçün artıq investment property sayılmır. Çünki bala şirkət onu istifadə edir axı. Bala şirkət onu istifadə edirsə, konsolidə edilmiş maliyyə hesabatında belə görsənir ki, qrup bu aktivi istifadə edir. İstifadə edilən aktivə isə artıq investment property deyə bilmərsən. Ona owner occupied property deyəcəksən. Ona görə D bəndini düzgün cavab olaraq götürmək düzgün deyil. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. Bu kitabda da var bu hissə. İndi isə keçək bir sonraki testin izahına. 27-yə baxaq. 27-də cavab oldu C bəndi. Keçək bir sonraki testin izahına. Identify whether the following statements are true or false. Əla, verilən cümlələrin hansının doğru, hansının yanlış olduğunu tapacaq investment property ilə bağlı. Gəlin birinci cümləni oxuyaq. Following initial recognition, investment property can be held at either cost or fair value. Düz deyir. Investment property həm cost method tətbiq edə bilirsən, həm də fair value model tətbiq edə bilirsən. Ona görə birinci cümlə true-dur. İkinci cümləyə keçək. If an investment property is held at fair value, this must be applied to all of the entity's investment properties. Əgər sən investment property-nə bir kərə birinə fair value metod tətbiq edirsənsə, yerdə qalanların hamısına da fair value metod tətbiq eləməlisən. Bəli, düzgün yanaşmadır. Belə eləməlisən ki, hesabatlılıq sadə görünsün, asan olsun və mürəkkəblik yaranmasın. An investment property is initially measured at cost, including transaction costs. Bu da düzdür. İlkin olaraq investment property-ni tanıyanda maliyyə hesabatında sən məsəl üçün onu alırsansa, o zaman alışla bağlı çıxan xərclərin hamısını da ona allocate edirsən və investment property-ni o dəyərlə tanıyırsan ilkin olaraq. İlkin olaraq bu belədir. Buna ilkin tanınma deyilir. Əgər bilmirsinizsə bundan bağlı detallı məlumatınız yoxdursa, investment property dərsini açın. Tangible non-current assets-in hissəsi içində və orada initial measurement hissəsini oxuyun. Orada bu cümlənin eynisini görəcəksiniz. Dördüncüyə baxaq. A gain or loss arising from a change in the fair value of an investment property should be recognized in the revaluation surplus. Hə, bu cümlə yanlışdır uşaqlar. Niyə görə? Çünki fair value model tətbiq edirsənsə investment property-yə, fair value modeldən gələn bütün gainlər və losslar mənfə zərər hesabatında tanınmalıdır və heç bir revaluation-dan söz getmir. Çünki revaluation olaraq tanısaydıq, biz ona fair value model yox, götürüb belə revaluation model tətbiq edərdik də, yəni onun adı da fair value model niyə oldu ki? Fair value modelin revaluation modeldən fərqi bundan ibarətdir ki, fair value modeldə yenidən qiymətləndirmədən ki, əmələ gələn gəlirlər və zərərlər other comprehensive income-da deyil, mənfəət zərər hesabatında tanınır. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. İndi isə keçək bir sonraki testimizin izahına. Test nömrə 29. Gözəl. Fido Feed Ltd. has the following loans in place throughout the year ended the 31st of December 2018, which constitute its general borrowings for the period. Niyə bunu bura qədər oxudum, bilmirəm. Heç ehtiyac yoxdur. 31 dekabr 2018-ci il tarixində bitən period üçün bizim ilin əvvəlindən sonuna qədər 10%-li 140 milyonluq borcumuz bir olubdur. 8% ilə 200 minlik borcumuz bir olubdur. Gözəl, 1 iyul 2018-də 50 milyon was drawn down for construction for a qualifying asset which was completed during 2019. İlimiz bitir 2018-də. 2018-ci ilin 1 iyulunda biz 50 min məbləği bir layihəyə investisiya eləmişik. Dediyim kimi, capitalization rate hesablamalı olduğun borrowing costlarının hesablanması zamanı sadəcə birinci götürürsən, capitalization rate-i hesablayırsan, sonra capitalization rate-i layihəyə investisiya edilən spesifik məbləğə vurursan, da götürüb bu 140 minə, 200 minə vurmursan.
digər halda olduğu kimi. Götürürsən, vurursan bu 50 milyona və 50 milyona vurandan sonra da neçə ayda layihə davam edir? 6 aydır davam edir. Vurursan 6-ya, bölürsən 12-ya. Cən 29 nömrəli misalın izahına baxaq. Baxın buradan şuralı. Capitalization rate-i hesablayıram. Capitalization rate-i hesablamaq üçün götürürəm birinci növbədə 140 ilə 200-ün cəmini tapıram. 340. Sonra isə 10% vururam 140-a, bölürəm 340-a. Sonra 8% vururam 200-ə, bölürəm 340-a. Sonra isə aldığım bu faizləri toplayıram. Baxın, bu qaydada gördünüz. Və bu ikisinin cəmi mənə 8.82% verir. Baxın, bu da mənə verir capitalization rate. Qeyd edin buradan. Capitalization rate. Bu belə. Davam eləyək. 50 milyon vəsait ayırmışıq. 50 milyon ayırdığımız vəsaiti götürüb capitalization rate-ə vururuq. Verir bizə 4 milyon 400 min. Sonra isə onu 2-yə böləndə, yəni 6 aylıq hissəsini tapmaq üçün 2-yə bölmək lazımdır. Və yaxud da 2-yə bölmək əvəzinə vurun 6-yə, bölün 12-yə. Eyni şeydir. 2 milyon 200 min verir bizə. Ona görə də bizim cavabımız olacaq 2 milyon 200 mindir bəndə. Ümid edirəm ki, fikrimi izah eləyə bildim şualar. İndi isə keçək bir sonraki testimizin izahına. 30 nömrəli test. 30 nömrəli testdə bizə nə deyir? Whether by company purchased machine on the 1st of July 2017 for 50 min. It's being depreciated on a straight line basis over its useful life of 10 years. Whether by şirkəti 1 yıl 2017 il tarixində 50 min dəyərində aktiv alıbdır. Bunun periodu isə bitir, ili isə bitir 31 Martda. Gördüyünüz kimi. Və amortizasiya straight line metoduna əsaslanır 50 il. Residual value-nu da verib bizə 20 min, buradan gördüyünüz kimi. 1 yanvar 2018-ci il tarixində qanundakı dəyişikliyə görə whether by fitted a safety guard to the machine. Əlavə bir komponent əlavə eləyibdir. Belə deyək, komponent kimi fikirləşək, biz bunu safety guard-a, yəni istəyir bu safety guard, istəyir bizim üçün overhaul olsun. Və yaxud istəyir əlavə bir komponent olsun. Bunun heç bir fərqi yoxdur. Bunların hər ikisi eyni formada amortizasiya edilir. Separate item kimi fikirləşin bunu. Separate item kimi siz bunu amortizasiya eləyin. İndi spesifik olaraq sualınız yaransa ki, ay müəllim, nədir bu safety guard? Belə deyimsə, biz bunu şuanlar, hər hansısa bir belə deyək də, 3 ildən, 4 ildən, 5 ildən bir baxım kimi fikirləşə bilərik, yəni overhaul kimi fikirləşə bilərik bunu. İndi davam edək. Bu safety guard-ın kostu 25-dir və ömrü də 5 ildir uşaqlar və residual value-su da yoxdur. İndi nə etmək lazımdır? 31 mart 2018-ci il üçün amortizasiyanı hesablamaq lazımdır. Uşaqlar, bu 25 milyonun amortizasiyasını ayrı hesablayaq. Ancaq bu 500 milyonun isə amortizasiyasını ayrı hesablayaq. İndi gəlin hesablayaq bir yerdə. Baxın, bizim 31 martı olan amortizasiyanı istəyir bizdən. Bizim 500 minlik aktivimizin 10 illik amortizasiyası bu formada olacaq. İlimiz 31 martda bitdiyinə, aktiv 1 yılda alındığına görə neçə aydır alınıb cəmi? 9 aydır alınıb cəmi. Onda 1 illik amortizasiyanı hesablayırsınız və 9 aylıq hissəsini tapırsınız. Və proportional amortizasiya hesablanmış olur və ona görə də məcbur bunun bir hissəsi 11-ci ilə qayır. Sürüşür 11-ci ilə yəni. Bir hissəsi nə qədər? 12 milyon. Bax, bu ikisinin cəmi bizə bir illik amortizasiya verər. Və birinci il üçün bizim bu 500 minlik aktivin özünün amortizasiyası 36 min verir. Yəni, ayları və s. nəzərə alanda. Hesablamaya da buradan baxa bilərsiniz. Riyazidir. Və bu safety guard isə birinci il qoşmuşsan, yəni, baxaq görə hansı tarixdə qoşmuşuq. 1 yanvar 2018-də qoşmuşuq. Tamam mı? 1 yanvar 2018-ci ildə. Yəni, birinci il hələ bitməmiş. Və yanvardan da marta qədər neçə ay var? Yanvar, fevral, mart, 3 ay var. Ona görə də bu safety guard-ın özünə də 5 il ömrü varsa, yenə də proportional amortizasiya hesablayırsınız və onun birinci il üçün proportional amortizasiyası verir bizə
1 milyon 250 mi? Bu ikisinin bir yerdə cəmi ümumi aktivin bir illik amortizasiyasını bizə verir. Ümid edirəm ki, fikrimi izah eləyə bildim uşaqlar. Baxın, buradan bütün hesablamaları görə bilərsiniz. Burada daha detallı şəkildə amortizasiya hesablamışam. Və bundan əlavə olaraq sizin üçün deyim ki, Financial Reporting Syllabusunda bizim üçün spesifik olaraq qeyd etmir ki, aktivə, belə deyək də, proportional amortizasiya hesablanması polisi tətbiq edilmişdir. Bunu xüsusi olaraq qeyd etmir, amma siz yenə də proportional amortizasiya hesablanmalısınız, əziz tələbələr. İndi edirəm ki, fikrimi izah edə bildim. İndi isə keçək bir sonraki testin izahına. Auckland Company purchased a machine for 60,000 on the 1st of January 2017. Auckland şirkəti bir maşın alıbdı, hansı ki dəyəri 600,000-dir. Misalın balaca görünməyinə baxmayın. Buradan çox şey çıxacaq. 1 yanvar 2017-ci il tarixində, elimiz də bitir 31 dekabr 2019 tarixində. Deməli belə, keçək bu misala. Biraz mürəkkəb görünə bilər hesablama, amma çox da çətin deyil. Diqqətlə qulaq assanız. 1 yanvar 2017 tarixində almışıq aktivi və useful life 15 ildir. Və burada residual value-dan söhbət getmir. Ona görə də amortizasiyanın hesablanması zamanı mən residual value-dan danışmayacağım. Və amortizasiyanın hesablanmasının daha belə deyək də effektiv bir yolunu sizə deyim. Amortizasiyanı aylara görə hesaplamaq. Yəni, birbaş proportional hesablamaqdır. Proportional hesablamağın daha effektiv yolu. Nasıl deyim, aylara görə hesablamaq və o necə olur? Mən bu hesablamanı burada eləmişəm, sizə də göstərəcəm. 15 illir aktivin ömrü və 31 mart 2019 tarixində onu revalue eləyiblər 64,000. Ona görə mən belə bir şey elədim, uşaqlar. Mən aktivin carrying value-sunu yanvarın 1 üçün yazıram burada hər il. Eyni zamanda da yenidən qiymətləndirmə 31 martda olduğuna görə mən 31 mart tarixini də 31 mart tarixi üçün də carrying value-ları yazdım ortadan hesablamada. Ondan sonra bir də ilin sonunda 31 dekabr üçün carrying value-ları qeyd eləmişəm burada və bu aradakı amortizasiyalar da 31 marta qədər olan 3 aylıq amortizasiyadır. Bu isə 31 martdan sonra olan hər il üçün 9 aylıq amortizasiyadır. Yəni 1 illik amortizasiya hər il üçün bu ikisinin cəmidir. Və 1 illik amortizasiyanı hesablayanda uşaqlar, sırf kitabın arxasındakı hesablama ilə eyni olsun deyə mən belə bir şey elədim. Aylıq tətbiq elədim. Baxın, aktivin 15 il ömrü varsa, 15-i 12-yə vuranda neçə verir bizə? 15 vurulsun 12. Deməli, aktivin 180 ay ömrü var. İndi, baxın, bu 3 aylıq amortizasiyanı hesablayanda sadəcə götürürəm kostu, vururam 3 aya, bölürəm 180 aya. Yəni, bu qədər bəsit. Sonra isə, baxın, burada 9 aylıq amortizasiyanı hesablayanda götürürəm aktivin, burada mən nəyisə səhv eləmişim, düzəldərəm onu. Aktivin kostunu, baxın, 15-ə bölüb, sonra 9-a vurub 12-yə bölmək əvəzinə hesablamağın daha bir sadə yolu var. Baxın, götürürsünüz sadəcə olaraq aktivin kostunu, vurursunuz 9 aya, bölürsünüz 180 aya, sonra bu qədər bəsdir. Gördünüzmü necə sadə? Bu formada siz də tətbiq eləyə bilərsiniz. Əgər istəsəniz, hesablamanı belə eləməyiniz məncə daha məntiqli olar. Həm də daha sadə olur. Və bir illik amortizasiyada bu ikisinin cəmidir 2017 və 2018-ci illər üçün. Ancaq 2019-cu ilin mart ayında isə aktivin dəyəri qalıb nə qədər? Baxın, hesablayanda aktivin dəyəri qalıbdır, fikir verirsinizsə, 51,000. Və biz bu 51,000-i bizə deyir ki, yenidən qiymətləndirməliyik 64,000-ə. 64,000-ə yenidən qiymətləndirəndə, qoyun bir dənə bunların hamısını silim təzdən, ki, hər şey düzgün qaydada görünsün. Biz bunu 64,000-ə yenidən qiymətləndirəndə arada 13,000 revaluation baş verir. 13,000 revaluation-ı gətirib bura yazıram. Baxın, 13,000. Və 64,000 olur dəyər. Və bu tarixdən etibarən isə, 31 martdan etibarən isə artıq amortizasiya 1 il üçün və yaxud 1 ay üçün elə dəyişməlidir ki, 15-ci ilin tamamında burada 13,000 dəyər görsən, məsələn, 0 dəyər görsənsin. Bunun üçün də amortizasiyanı hesablayanda, baxın, buradan dəyərin 64,000 olduğu tarixdən etibarən aktivin neçə ay ömrünün qaldığına baxacaq uşaqlar. Aktivin görürsünüzsə,
Baxın buradan. 12 il ömrü qalıb və buradan da martdan 31 dekabra qədər də bu il üçün də 9 ay ömrü qalıb. Deməli aktivin 12 il 9 ay ömrü qalıb. Şunlar 12 il və 9 ay ömür bizə verir 153 ay. Aktivin 153 ay ömrü qalıbdır. Və 1 illik amortizasiyanı artıq hesablayanda və yaxud aylar üçün artıq amortizasiyanı hesablayanda siz burada sadəcə olaraq götürün aktivin, bax bu yeni kostu var ha, bax bu yeni kostu. 64.000'i, yəni hesablama məqsədləri üçün siz yeni kost kimi qəbul eləməlisiniz. Vuracaqsınız buradan 9'a, artıq 180'da yox, 153 ömrü qaldığına görə vuracaqsınız 150, böləcəksiniz 153'ə. Və aktivin Mart, 31 Mart'tan 31 dekabra qədər olan amortizasiyası 3765 verəcək hər il üçün və hər il üçün aktivin baxın buradan 64'ü vururam 3'e, bölürəm 153'e və hər il üçün aktivin 1 yanvardan 31 marta qədər olan amortizasiyası verəcək bizə 1255. Bu formada amortizasiya eləyəndə 15-ci ilin tamamında aktivin dəyəri tamamilə 0 qalacaq. Və nəticə itibarilə məndən soruşsa ki, 2019-cu il üçün amortizasiya nə qədərdir? 1000 üstəgəl 3765 olmalıdır cavab. Ona görə də cavabınız verməlidirsə 4765. Və 31-ci sualın cavabına baxsaq, görərik ki, cavabımız 4765-dir. Ümid edirəm ki, fikrimi izah eləyə bildim sizə. İndi isə davam eləyək şualar. Keçək bir sonrakı sonuncu sualımızın izahına. Sonuncu sual da bizə nədir? Carter Company vacated its head office building and let it out to a third party on the 30th of June 2018. Gözəl. 2018-ci ilin 30 iyununda biz bina əldə eləmişik və onu belə deyək də, bina əldə eləmişik deməyək. Zaten binamız əvvəldən var idi. Biz bu binanı sadəcə olaraq boşaldıb vermişik ki, məsələ icarəyə. Tamam mı? The building had an original cost 900 min. Birinci cümləni diqqətlə oxuyarsalar, birinci cümləni oxuyanda bilirsiniz nə başa düşürük burada. Başa düşürük ki, bu binanı biz öz şəxsi məqsədlərimiz üçün istifadə edirdik, head office olaraq. Owner occupied entity idi. Onu boşaldıb başqa bir tərəfə icarəyə verəndən sonra isə artıq owner occupied entity property olmadı. O artıq oldu investment property. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. The building had an original cost of 900 min. Binanın orijinal dəyəri 900 mindir. 1 yanvar 2010-cu il tarixi üçün. Ancaq biz 30 iyun 2018-ci il tarixində binanı boşaldıb icarəyə vermişik. Onda, baxın, belə bir şey tətbiq edirəm. Həm 1 yanvar üçün carrying value-ları qeyd edirəm hesablamada. Həm, belə deyək, tarix hansıydı burada? 30 iyun üçün. 30 iyun. 30 iyun üçün carrying value-ları. Carrying value at 30 iyun. 30 iyun üçün carrying value-ları qeyd edirəm. Həm də ilin sonuna 31 dekabr üçün carrying value-ları hər il üçün ayrı-ayrı qeyd edirəm burada. Və bu ikisinin arasında da nə qədər aylıq amortizasiya varsa onu aylıq əsasda hesablayıram uşaqlar. Yəni bayaqki misalda olduğu kimi. Çünki daha detallı hesablama tələb eləyən amortizasiya misalları üçün bunu tətbiq eləmək daha yaxşıdır uşaqlar. Çünki tələbi daha yaxşı başa düşə bilir və bütün rəqəmləri göz qabağında olur. İndi deyə bilərsiniz ki, ay müəllim, hesablama çox mürəkkəb görsənir. İnanın mənə, siz bu hesablamanın oturub üstündə biraz təfəkkür eləsəz, bütün rəqəmlər göz qabağında olduğuna görə bütün çılpaqlığı ilə siz bunu rahatlıqla başa düşə biləcəksiniz. Əgər Excel fayl yoxdur deyə dərd edirsinizsə, Excel fayl var uşaqlar. Aşağıda description hissəsində istifadə edilmiş Excel fayl linkinin üstünə tıklasanız, birbaş bu Excel fayl açılacaq. Və orada da açılandan sonra, buradan fayl hissəsinə gəlib tıklayarsınız, oradan aşağıdan download var. Downloada vurarsınız və kompüterinizdə və yaxud telefonunuzda istifadə edə bilərsiniz bu Excel faylından və hesablamalara rahatlıqla baxa bilərsiniz. İndi davam edirəm. Nəyimiz var burada?
Kostu 900 mindir və bu aktivi biz normal qaydada amortizasiya eləsək 50 il ərzində. 50-ci ilin sonunda indi nə qədər gedər və bu formada amortizasiya eləsək mənə çox da maraqlı deyil. Yəni 50-ci ilin sonunda nə qədər gedəcək. Və çox da maraqlı deyil mənə. Çünki məndən sadəcə olaraq 30 yun 2018-ci il tarixi üçün, baxın, 30 yun 2018-ci il tarixi üçün, yəni bu tarix üçün revaluation istəyir. Revaluation məbləğini istəyir. İndi uşaqlar, bu tarixə qədər amortizasiya eləyirəm. Bu tarixə qədər amortizasiya eləyəndə sadəcə olaraq proportional amortizasiya eləyirəm normal qaydada və bu tarixdə aktivin carrying amount-u mənə verir 747 min. Və bu 747 minə gəlib düşəndə, indi bura qədər çatana qədər siz necə istəyirsiniz elə amortizasiya eləyin. Mən burada aylıq əsasla amortizasiya eləmişəm. 600 aya bölmüşəm. 50 ilə bölmək əvəzinə 600 aya bölüb 6 aya vurmuşum. Yəni, birbaş. Siz də necə istəyirsiniz, sizə necə xoşdursa ilə amortizasiya edin, uşaqlar. İndi buradan 747 min almışam və biz bunu yenidən qiymətləndiririk 950 minə. Niyə görə yenidən qiymətləndiririk? Yadda saxlayın, uşaqlar. Owner occupied entity-dən, property-dən əgər siz aktivi keçirdirsinizsə, investment property-yə. O zaman siz yenidən qiymətləndirmə həyata keçirtməlisiniz və yenidən qiymətləndirməni də revaluation surplus olaraq tanımalısınız və investment property-yə keçirəndən sonra aktivi, əgər investment property-yə fair value model tətbiq eləyəcəksinizsə, sonrakı revaluation-ları isə bura qatmayın. Onun artıq bura heç bir təxlisi yoxdur. Sonrakı revaluation-lar upwards və yaxud downwards-lar o fair value modelə əsasən hesablanmış olanlardır. Və artıq onlar mənfəət zərər hesabatında treatment görməlidir. Və indi 950 minə yenidən qiymətləndirirəmsə, o zaman 950 minə yenidən qiymətləndirirəmsə aktivi o zaman mən burada nəyəcəm uşaqlar? 950 mindən çıxacam 747 mindən alacam 203 min. Və bu 203 min olacaq mənim revaluation-ım. Cavabımız da gördüyünüz kimi 203 mindir. Və burada uşaqlar görürsünüz ilin misalda bir biclik var. Sizə ilin sonunda olan revaluation-ın məbləğini də verir. Və ilin sonunda olan revaluation-ın məbləğini isə siz dəymirsiniz. Niyə görə? Çünki 950 mindən artıq 1 milyon 200 min arasındakı məbləğ isə bu mənfəət zərər hesabatında investment property-nin yenidən qiymətləndirilməsindən əldə edilən gəlir olaraq gedir. Bu 950 minə qiymətləndirəndə əldə etdiyimiz 203 min isə bu isə artıq revaluation modelə əsasən revaluation surplusun əmələ gəlməsindən əldə edilən gəlirdir və bu other comprehensive income-da göstərilməlidir. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. Bugünkü izahımız bu qədər. Bir sonraki testlərin izahında görüşənə qədər. Hələlik, inşallah.